Va alaykumussalam wa rahmatullah. Qarda sual edirəm. İslamda ayağı yüngül və ya ayağı olmaq məsələsi varmı? Deyir çünki deyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm kimin yanında olanda onun ruzi bərəkəti çox olar. Və deyir, bizim də yanımıza elə bir adam gəlir ki, ya işdə yharda sayə, ya xeyirdə yaşadı, görürsən ki, nəsə baş verir. Yəni bunu nə ilə əlaqəndirmək olar? O meta qardaşım İslamda flankəsinin ayağı yüngüldür, flankəsinin ayağı ağırdır belə bir şey yoxdur. İslamda gözdəymə var. Və Allah Rəsululu sallallahu əleyhi və səlləm deyib ki, göz dəvəni qazana, igid isə qəbrə qoyar. Yəni göz haqqdır. Və təbii ki, insanlarda da bu gözdəymə var. Yəni bəzi insanlar var ki, görsən ki, gözdəyməsi var. Ona görə insan həm gündəlik, deməli ə gözləymədən qorumaq üçün səhər axşam iki zikirləni bu təmayyüdə olaraq yetinə yetirməlidir və həmçinin də əgər bir insan bu cür insansa, o insan onlara gəlmək üzərə olanda, yəni Allaha sığınsınlar. Onun şərrindən, gözünün bədnəzərindən Allaha sığınsınlar və bundan də ötürü duaları vardır. Amma o qıralı ki, ki peyğəmbər sallallahu əleyhi və səlləm ə kimin səyində ol onun ruzi bərəkətli olardı. Bəli, bu səhiddir, çünki Məhəmməd sallallə mübarək idi. Yəni bərəkətli insan idi və o da təbii ki, kimin evində qalardsa, kimin yanında olarsa, təbii ki, həmin insanın da ruzi bərəkətli bol olardı və bu da Məhəmməd sallalləmin bərəkətli olması ilə bağlı idi. Amma bunun ayağı ünvül ayağı olmaqla heç bir yaxından uzaqdan əlaqəsi yoxdur. Aleykum salam,əsr-rəmuhullah və bərəkət. Qardaş sual verir ki, bu koronanın virusu ilə bağlı məsləhət edirlər ki, əlləri, dizi e, spirtlə dezinfeksiya eləyin. E, bu olar mı və həmçinin də əgər bu olarsa, o dəstəmacı pozurmu? E, qardaşım, spirtlə insan əlini dezinfeksiya eləyə bilər e, və bu baxımdan da bu icazəldir, yəni haram deyil. Onun qəbulu haramdır, yəni daxili qəbul olunması haramdır amma zahirə fayda üçün bu icazəlidir və həmçinin də e, spirt insanın dəstamasını pozmur. Aleykumussalam, Rəhmetullah və bərəkət. Qardaş söyləyir ki, şeytandan sığınmaya gəlin deyəsə biz bilirik ki, əuzu billahi minə şeytanir racimdir. Yəni deyiliş bu cürdür. Deyir, bəzi qardaşlar isə nəhuzu billəh deyirlər. Yəni əyni yox, nə ilə başlayırlar. Bu nə dərəcədə düzgündür? Ə qardaşım auzu billah, yəni mən Allahdan sığınıram deməkdir. Amma nauzu billah isə biz, yəni cemaət olaraq biz Allahdan sığınıq deməkdir. Yəni əylə başlanda insan tək öz adından sığınır, amma nə ilə başlanda isə, yəni biz, yəni biz Allahdan sığınıırıq deməkdir. Va alaykumussalam və rahmetullah və bərəkəti. Qardaş söylədi ki, Məndə cümə günləri məscidə gedə bilmirəm, günah yazılmır mənə. Ə e, qardaşım, əgər ki sən yaşadığın məntəqədə məscid varsa və orada cümə keçirilsə və sən cümə namazından getmədiyinə görə bəli günah daşıyırsan, çünki Məhəmməd sallalləyhə və səlləm buyurub ki, əgər bir insan üzürsüz səbəbdən 3 cümə məscidə getməsə, onun qəlbinə möhürlənər. Və bu baxımdan da insan çalışmalıdır ki, Əl-Cümə namazını məsciddə keçilsin, çünki Cümə namazı vacibdir. Va alaykumussalam və rahmetullah. Qardaş Sol və deyir ki, Bəqərə surəsinin 48-ci ayəsində Allah Subhanahu bildirir ki, Qiyamət günü heç bir kəsin şəfaati qəbul olunmayacaq. Ancaq biz hədislərdən bilirik ki, Məhəmməd sallallahu əleyhi və səlləm şəfaət edəcək, şəhidlərə şəfaət edəcək və bu şəfaətlik varsa və qiyamət günündə eləsə nə vaxt olacaq bunlar. Ümmətlə um, qardaşım Qurani Kərimdə bu mövzu açıq-aça göstərilib. Quran Kərimdə Allah Subhanahu taala o müşriklərin ibadət etdikləri bütlərin e, şəfaətini mütləqən olaraq rədd edir. E, yəni hansı ki onlar övlüyələrə ibadət edirlər, bütlərə, qəbilələrə ibadət edirlər. Allah Subhanahu taala bunların şəfaətini rədd edir amma şə Allah Allahu Subhanahu iləsə isbat elədiyi şəfaətdə isə alimlər deyir ki, ninc ayədə göründüyü kimi illə mən əznələhu rəhmanu yalnız Rəhmanın izin verdiyi bir, yəni şərt budur ki, birinci Allah Subhanahu şəfaət edən insana izin verməlidir və ikinci isə şəfaət olunan insandan Allah razı qalmalıdır. Yəni aydın burda 2 dənə şərt olmalıdır. Birinci şəfaət edən insana aloşmada izin verməlidir. İkinci isə şəfaət olunandan Allah Subhanahu razı qalmalıdır. Və bu baxımdan da bəli, həm Məhəmməd sallallahu əleyhi və səlləm-in şəfaəti sabitdir, həm də şəhidlərin şəfaəti e, sabitdir və bunlar hamısı qiyamət günü olacaqdır. Qiyamət günü olacaqdır və iki dənə şərt daxilində. Birinci Allahın izni olmalıdır və ikincisi də şəfaət olunandan Allah Subhanahu Allah razı qalmalıdır. Va alaykum assalam. Rahmetullah. Sol belədir ki, Adem (əleyhissalam) zamanında onları cənnətdən qovduran şeytan qadın olub yoxsa kişi? E, qardaşım, o şeytanın İblis olduğu Quranda və Sünnədə zikr olunub və bu da e, İblis də e, bu şeytanların ataları sayılır və bunun o deməkdir ki, o yəni kişi olub. Yəni qadın deyil, kişi olub. Vaaleykum salam, rahmetullah və bərəkət. Qardaş sual verir, deyir ki, biliriki, Quranın hər hərfinə görə 10 sav var oxumağına görə. Amma hərdən olur ki, insan minlikdə olur və ya da başqa yerdə olur, kitab açıb oxuya bilmir. Yəni əzbərdən bildiyi, əzbərlədiyi Quranları oxuyur. Belə halda da, belə halda da o hər hərfinə 10 sav qazanır mı? Qardaşım, alimlərdən deyənlər var ki, bəli, eh hifzdən tilavət eləyənlər, kitabdan tilavət eləyənlər kimi hər hərfi 10 səwab qazanır. Çünki hədisdə eh Allah Rəsululu deyəndə ki, əlif 10 səwab, mim 10 səwab, lam 10 səwab. Orda Allah Rəsululu kitabı açıb kitabdan demədi. Yəni kitabı açıb, Musəffaçı, Quranı açıb, Qurandan oxuyaraq bunu demədi. Allah Rəsulu bunu tələffüz elədi dilində və dedi əlif eh ə alif 10 səwav, ləm 10 səwav, mim 10 səwav. Yəni bu baxımdan alimə dəşi ki, bəli kitabdan oxu tələffüz edəndə 10 səwavdır və həmçində e, hifsindən də tələffüz eləsə, tilavət eləsə, çünki məqsəd onda Qurani oxumaqdır, Allah'a yaxınlaşmaqdır, belə halda da o hər hərfindən səwavı qazanır Allahın izniylə. Bəzi alimlər elə deyir ki, e, bu yalnız bu səftdən oxuyanlara aidddir. E, yalnız kitab açıb oxumağa aidddir. Amma daha doğrusu Allah bilir. Yəni birinci rəy daha səlavəyə yaxındır. Çünki Allahın Rəsulunun hədisdə dediyi əməl də elə e, hifzdən tilavət elədi və dedi. Bu da onu göstərir ki, haqqa daha yaxın olan inşallah ki, birinci rəy idi. Va alaykumussalam warahmatullahi. Qardaş Sovet deyir ki, Mən deyir, Xristian ölkəsində yaşayıram. Və bu ölkədə də insanlar bir-birinə yaxşılıq eləməyən eləməkdən boyun qaçırırlar. Hətta o dərəcədə ki, məsəl üçün ata və ya hətta ana öz oğlunu dükana belə göndərə bilmir. Yəni heç o o övlad atanın, ananın bu qulluğunu belə yerinə yetirmir. Yəni burada kimsə kimə, məsələn, nəsə bir yaxşılıq eləyəndə insanlar bir-birinə təəccüblü formada baxırlar. Və biz də deyirik, müsəlmanıq və olar mı ki biz həmin bu xristianlara nəsə bir yaxşılıq eləyəndə biz onlara bildirək ki biz müsəlmanam və biz də bunu Allah üçün eləyirik, Allahın rəzasını qazanmaq üçün eləyirik. Qardaşdır, bunu biz onlara deyə bilərikmi? Təbii ki qardaşım, deyə bilərsiniz və deməlisiz də. Çünki siz e, xristianların içində az bir müsəlman İslamı təmsil edirsiniz. Ona görə sizin orda həm ə elimlə, həm əxlaqın, həm həm, həm əməllə dəvətiniz mühümdür. Ola bilər ki, siz orada məsəl üçün elimli eliniz çatmasın elmi forma dəvət aparmağa, amma əxlaqınızla, əməlinizlə insanlara yaxşı işlər görməklə, xeyir əməlləri elməklə siz insanları islama dəvət edə bilərsiniz. Və bu baxımdan ki, bu baxımdan belə bir dövlətdə insanlara qarşı yaxşılıq elə və onlara bildirməyiniz ki, Biz müsəlmanlıq və biz də bunu sırf Allahın rızasını qazanmaq üçün edirik. Bəli, bu özü böyük bir dəvətdir. Bu özü böyük dəvətdir və inşallah da ə, bildirməyiniz daha düzgün olardı. Aleykumussalamun və rahmetullah və bərəkətu. Qardaş sual verir ki, e, sualım belədir. Tərkibində jelatin, yəni donuz sümüklüyün hazırlanmış maddə olan hansısa bir qida məhsulunu, jeli bon vəsair qidaları satmaqda və ya onları alıb yeməkdə problem var? Eh qardaşım, ümiyyətlə əgər biz biliriksə hər hansı bir məhsulun tərkibində haram varsa, Allahın haram buyurduğu nəsə varsa, istər donuz olsun, istər məsəl üçün e, içki olsun və digər digər haram buyurulmuş e, əşyalar nələrsə e, olsun, bunlar əgər e, haramsa, deməli bunların ticarəti də haramdır və bunların yeməyi haramdır, etməyi bunların ticarəti haramdır. Onu görə qardaşım, əgər bu cür isbat olunmuş, yəni yə, yemə məhsullarının, yeyinti məhsullarının içində donuz məhsulundan hazırlanmış hər hansısa bir maddə varsa, o ə, həqiqətən odur, yəni şək yoxdur onun haramçılığına. Yəni əminsən ki, bəli bu donuz piyidir, bu donuz sümüyüdür və xvəsayır. Yəni belə bir ə, yəqinləşmiş bir hal varsa, təbii ki, ondan nə yemək ola, nə də ki onun satışı ilə məşğul olma olur. Aleykumussalamun rahmetullah. Qardaş sorri deyir ki, deməli mən evə gəldim, dəstəmazlı idim və gördüm ev əhli zöhr namazını qılır. Mən də zöhrün əvvəlki sünnətlərini qılmamışdım. Və mən istədim ki, zöhrə bunlara cemaat anda qoşulum və zöhrü bunlarla cemaatla qılım, sonra isə 4 rükət əvvəl və 2 rükət də sonraki sünnələri e, zöhrdən sonra qalım. Yəni bu nədir əzizə doğrudur? Ə e, təbii qardaşım sən düz eləmsən. Çünki e, əgər bir insan cəmaat namazına, fərzin cəmaat namazına çatıbsa, ən birinci onun boyuna düşən hal ilk öncə namaza qoşulmasıdır. Yəni zöhr namazının cəmaətinə qoşulmasıdır. Yəni sən zöhr namazına qoşulursan və zöhrünü qalandan sonra isə əvvəlki və yatağı sonrakı sünnələri də ə zöhrdən sonra qılırsan, qəsa halında qılırsan. Heç bir problem də yoxdur və düzünü də budur. Yəni gözləmək lazımdır ki, insanlar zöhrü qılsın, qutarsın. Sonra sən əlavə 2-3 kədri, şürhə kəd, düşünə qılasan, sonra iqama verəsən, sonra zöhrü qılasan, sonra zöhrdən sonra sünnətə qılasan, yox, bu düzgün deyil. Düzgün hal odur ki, sən gəldin ya evə, ya məscidə, ya iş yerinə Camiq namazına çatdınsa, sən təkrib edib Camiq namazına qoşulursan. Çünki əsas Camiq namazıdır. Onu qılandan sonra isə əvvəlki və ya sonrakı sünnələri sonradan Camiq namazından sonra bərpa edə bilərsən. Valeykumussalam və rahmetullah. Sual belədir ki, insan öz özün ruku edərkən ərəb hərflərini bilmədiyi halda Azərbaycan hərfləri ilə ərəbcə oxuya bilərmi? Ə e, təbii ki, qardaşım oxuya bilər. Əsas odur ki, düzgün tələffüz eləsin, düzgün oxusun. E, ümumiyyətlə hər bir müsəlman e, imana, islama gəldikdən sonra təbii ki, ilk öncə Quran oxumağın öyrənməlidir. Çünki Quran hər bir müsəlman üçün mühümdür, əsasdır. Yəni Quran oxuya bilməyən müsəlmanın təsəvvür olunması qeyri-mümkündür ki, insan müsəlman olsun, ibadət ehli olsun o məcunun xeybəlməsən. Yəni bu çox e, qeyri-mümkün bir haldır. Əgər yəni, bu hal kimdəsə varsa, o zaman dərhal bunu bərpa eləsin. Yəni e, bunun üzərində işləsin, çağırsın, hər əliflərini öyrəsmə, quran oxumağı öyrənsin. Çünki o Rəbbinin e, kitabını oxumağının nə qədər ləzzətli olduğunu, ondan nə qədər ləzzət aldığını, nə qədər iman qaldığını artıq hiss edəcəkdir. Və təbii ki, hər hərflə də onun savabda bu da öz yerindədir. Ona görə insan təbii ki ərəb dilini öyrənməlidir. Əgər bunu bilmirsə, ərəb dilində bilmirsə, o zaman e, deməli Azərbaycan hərfləri ilə e, oxuya bilər, amma çalışsın ki tələffüzlərini düzələsin. Valeykumussalam, Rahmatullah, bərəkət. Qardaş soruşur, deyir ki, əgər bir insan körpəlikdən bir 70 böyüdü, boya başa çatdırıb və böyüyəndən sonra o uşaq həmin E, valideyninin övladlarına məhram olursa naməhram olur. E, qardaşım, əgər siz uşağı südəməlliyində götürmüsünüzsə, yəni 3 aylığınday, 2 aylığınday və sonra isə e, sənin yoldaşın ona süd veribsə, yəni onu öz südü ilə böyüdübsə, ən azı heç olmasa 5 doyunluq süd veribsə, o uşaq gələcəkdə sizin uşaqlarınızın hamısına məhrəm sayılır. Çünki o sizərin uşaqlarınızın süd e, qardaşı olur. Əgər oğlansa qardaşı olur, əgər qızsa sizin övladlarınızın süd süd bacısı olur və onlar da bir-birlərinə haram olur, evlənməyib və xüsuralar. Amma yox, siz uşağı götürmüsünüz artıq südəməlliyindən sonra 2 yaşında, 3 yaşında böyütmüsüz, boya-boşa çatdırmısınız. Bu zaman təbii ki, sizin aranızda heç bir məhrəmlik olmur və sizin o oğlansa sizin qızınıza naməhrəm olur, oğlansa sizin qızınıza naməhrəm olur. Qızdısə oğluncuna naməhrəm olur, oğlansa sizin e, qızınıza naməhrəm olur. Yəni bu məsələyə diqqət yetirin. Valeykumussalam olsun ulla qardaş soruyur ki, mən Rusiyada evladım şəhərdə bir Azərbaycanlı müsəlman qadın dünyasını dəyişmişdi və ə, bilmirəm molla kim idi, şii idi, sünni idi, bilmədim. Yəni molla gəldi və onun kəfənə büçdülər, cənazəsiz filansız götürüb apardılar. Və ora yığışan cemaət etiraz elədi ki, bəs ə e, biz tamaza e, qılmaqsa cəmil orada ölü yeyələdib, şəhid cəmata fikir verməyin. E, yığın e, götürüb aparbasıraq. Qardaş sol verdi ki, bu nə dərəcə düzgündür? Ümid et bu düzgün deyil, əgər bir insan e, müsəlmandsa Onsun canazə qılınmalıdır, yəni yuyulmalıdır, şəfəndən məcənazə qılınmalıdır. E, bu əsl budur. Amma bir də var ki, məsəl üçün ölünün sahibi ola bilər əqidəsi məsəl üçün təkrir halıdır. E, namaz qılmır, kafir görür. Və ya da ki, velayətimdə e, e, böyük şikdə, e, şikdə böyüklükdə üzr görmür, cəhalət üzr görmür ola bilər valideynini müşrik, kafir sayıb və xvəsaira və öz ictiqadı ilə də onu basdırıb. Bu da ola bilər. Və ikinci halda bular ki, ümumiyyətlə ordakı insanlar cahil olsunlar. Cənazə namazının vacibliyindən xəbərləri olmasın və bu baxımdan da bunu belə eləsinlər. Yəni hər biri ola bilər. Yəni bu xata da düzgün deyil, amma əsl odur ki, müsəlman üçün, üsman üçün yol mal kəfənnlənmədi və cənazə qalıb sonra basdırılmalı idi. Va alaykumussalam, rahmetullah. Qardaş sor və deyir ki, bir insan var. Yəni namaz qılmır, amma Allah'a şərikdə qoşulur, küfr edir və oruz da tutur. Yəni o on noruzlu, onun üçün keçərlidirmi? Ümidlə qardaşım, əgər bir insanın şirki varsa, küfrü varsa, o insana şirkdən, küfrdən təmizlənməsi üçün dəvət aparmaq lazımdır. Namazdı, oruzun üçün sonraki mərhələdir. İndi əgər qarşınıza bu cünn insan çıxırsa və görürsən ki, şirki, şirki var, küfrü var. Onu təvhidi başa salın, onu şirki başa salın. Şirkdən çəkindirin. Amma oruç tutandırsa, yəni oruca rəğbəti varsa, deməli onun qəlbində Allah'a iman var, iman var. Və sadəcə bunu təbliğə də aparmaq lazımdır, haqqı çatdırmaq lazımdır. Ona təvhidi başa salın, ona şirki küfrü başa salın höküm verməkdən e, çəkin. Höküm verməkdən çəkin, çünki onun elədir, yaxşılıq da özünə, özünədir, özünədir, pislik də özünədir, şirk də özünədir, küfr də özünədir. Bizdən yalnız-yalnız insanları e, haqqa çatdırmalıyıq, haqqı başa salmalıyıq. Ona başa salmaq lazımdır ki, şirk ki, onu ola, küfrü ola, digər əməlləri edən insan əməlləri məqbul olmaz, səhih olmaz. Onu, onu bu baxımdan tovid ona baş salmaq lazımdır. Salamu alaykum, qardaş, sual verdiyik ki, mən Gürcüstanda yaşayıram və burada gürcülərin özlərinin deyir, e, deməli, çinikləri olur, balaca ağacları. E, mən onlardan götürüb aparıb öz həyətimə iksən, qul haqqına girmiş olaram mı? Təbii qardaşım, əgər o insan onu ösüyü üçün e, yetişdirirsə və sən də ondan izin almadan onlayn götürüb aparıb öz həyətinə kirsənsə də əlbəttə ki, sən qul haqqına girmiş sayılırsan. Valeykumussalam, mərhumullah qardaş soruşur deyir ki, deməli məndə belə bir hal var ki, eləcə fikirləşdim ki, görəsən mən İslamdan çıxarəsi bir əməl etməmişəm ki, başım çox çox qarışıb. E, qardaşım, İslamdan çıxaran əməllər bəllidir. Və əgər səndə bu hallar baş verməyibsə Yəni öz-özü bir vəsfiləyə şübhəyə salma gedən. Yəni əgər belə bir əməllər baş verirsə, tövbə elə, istighfar elə, belə lə iləllah zikrini təkrar Allah davamla və çalış vəsfiləslərdən uzaq ol. Çünki vəsfiləslər insanı o hala gətirib çıxarır ki, insan hətta ən yüngül belə qəlbi nəsə düşünən kimidir. Mən küfr elədim, şirk elədim, mən İslamdan çıxdım və xəb və s. Bu şeytanın həmin insanı azdırmanın Yollana bil, qarda. qardaş. Çalış bu şübhələrə, bəsissələrə çox uymayın. Valeykumussalam, rahmetullah. Qardaş Şovə deyir ki, biz yaşadığımız yerdə Rusiyada qardaşın dükanı var və orada başqa bir insanın mebelini satırlar və o orada satdığı malın faizini alır. Yəni gündəlik nə qədər mal satırsa, satdığı malın 5%-nı, 6%-nı qazanc kimi götürür. Yəni bu nə dərəcədə doğru? Qada şəmbu şəriətdə zidd deyil, e, zidd deyil. Hətta bunun altında faiz olsa da bilər. Bu e, bu satışın faizi başqa məsələdir, amma pulun faizi başqadır. Şəriətdə qadağan olan pulu faizə verməkdir. Yəni e, sən bir nəfər pul sələmçisidir. Məsələn 10000 dollar verir, deyir 10000 dollar verim, ayda mənə bunun 4 faizini verərsən. Yəni 400 dollar mənə aidə verəsən 10000 dolların müqabilində. Sələmçilik budur. Bu sələmçilikdir. Amma bir insan sənə mal verir satmağa, deyir qardaş bunu 4 manata sat, bunu 3 manata sat və günün ərzində satılan malların bütün məbləğinin 5%-ni sənə verəcəm. Burada heç bir problem yoxdur qardaş. Bu sələmçiliyin aidiyyəti yoxdur. Va alaykumussalamun rahmetullah ve bərakat. Qardaş soruşur deyir ki Mən bioenerji barədə sual vermişdim. Yəni bioenerji bəzi insanlar iddia edirlər ki, onların əllərində xüsusi enerji var və bu enerji ilə insanları sağalda bilirlər. Hətta əllərini insanlara yaxınlaşdıraraq onları yüklədirlər. Belə bir müalicə İslamda varmı? Qısası əllərindəki enerji hesabına bəzi xəstəlikləri sağaldıqlarını iddia edirlər. E, qardaşım, yəni biz Quran və Sünnəyə müraciət edəndə Və görürük ki, Quranda və Sünnədə belə bir məlumat yoxdur. Yəni biz Qurana müraciət edirik, baxırıq, görürük ki, Quran-ı Kərimdə bizdən əvvəlki ümmətlərin qissələri var. Yəni onların peyğəmbərlərinin, ümmətinin e, qissələri var, xəbərləri var. Bu baxımdan İsa əleyhissəlamın, Musa əleyhissəlamın, İbrahim əleyhissəlamın, Davud əleyhissəlamın, Süleyman əleyhissəlamın, Yunus əleyhissəlamın qissələri var və onların Allah tərəfindən onlara verildikləri möcüzələr də vardır. Yəni bu cür e, enerji möcüzəsi, yəni bu cür enerji ilə müalicə məsələsi, yəni mən biləyim qədər heç bir peyğəmbərdə belə bir şey varid olmuyor. Yəni hətta sünnədə də belə bir şey gəlməyib ki, peyğəmbər sallallahu əleyhi və səlləm əlində xüsusi bir enerji olsun, onunla müəyyən xəstəlikləri müalicə etsin. Yəni Allah alim. Yəni mənim bildiyim budur ki, yəni bu Quranda, sünnədə belə bir şey varid olmuyor amma onun dinlə bağlı olub-olmaması və e, təbii ki bu yalnız və yalnız böyük alimlərə veriləcək sualdır və onlar onu iddia edə bilərlər ki, yəni bu e, belə bir möcüzə varsa insan əlində, bu Allahın övlüyəsidir, yoxsa ki şeytan övlüyəsidir. Çünki İbn Teymiyyə Rəhməhullah Rəhmanın övlüyələri ilə şeytan övlərinin övlüyələrin arasındakı fərqi onda gətirir ki, ən yəni, rəhman övlüyələri Allahdan qorxan təqvaəli ibadatəhli olan insanlardır. Amma şeytanın övlüyələri isə asiq, fasiq, zalim, kafir, zındıq insanlardır. Ona görə e, mən bildiyim qədər Quranda və sünnədə, yəni belə bir üslub yəni varid olmayıb. Amma son qərar isə təbii ki, bu halimlərə verib və onlardan lazım olan cavab Va alaykumussalam. Rahmatullah. Qardaş, söyləyir ki, belə bir hədis varmı? Varmı ki, hər evin bir qapısı var, qəbrin də qapısı ayaq tərəfindədir. Eee, qardaşım, mən belə bir hədsin olmağını bilmirəm, yəni eşitməmişəm. Ola da bilər, var, amma mən xəbərim yoxdur. Amma, eee, qəbrin ölünü, qəbrin ayaq tərəfindən qəbrə salması, salınması barəsində bəli hədis var. Sünnətdən odur ki, qəbrin içinə meydi baş tərəfindən deyil qəbrin ayaq tərəfindən meydin baş hissəsini daxil edirlər. Yəni elə bir şey, meyd qəbrdə necə uzanacaqsa, necə qoyulacaqsa, həmin qəbrin ayaq tərəfindən meydin başı içəri salınır. Yəni bunu bilirəm ki, sünnədə bu gəlib. Ola da bilər ki, bu hədis var, bu hədisə əsaslanmı əsaslanıb, əsaslanıb onu demək olar, amma mən yenə deyirəm, hədis bu haqda bir məlumatım yoxdur. Yəni araşdırmaq lazımdır. Amma bilirəm ki, bəli, qəbrin e, e, qəbrə meidi daxil olunması qəbrin ayaq tərəfindən olur. Va alaykumussalam, rahmetullah. Qarda sal verir deyir ki, əgər bir nəssani ölübsə, yəni konkret olaraq nəssanidir, kitab əhələdir, o ölübsə, ona bir müsəlman qıraqdan ə ona rəhmət diləyə bilərmi və ya da rəhmət diləyə bilməzsə onun yaxınlarına, qohumlarına başsağlığı verə bilərmi? Yəni bu necə olmalıdır? Ümumiyyətlə əgər bir insan küfr üzərində ölübsə, şirk üzərində ölübsə, ona heç bir bağışlanma, rəhmət dilənilmir, heç bir bağışlanma, rəhmət dilənmir. Hətta Allah Subhanahu taala Quranda buru ki, onların üzərində hətta 70 dəfə belə Allahdan bağışlama diləsən, Allah Subhanahu onları bağışlamaz. Ona görə kafirdir, müşrikdir. Onlar basdırılanda onlara rəhmət diləməyə və hətta onların öllərinə başsağlığı vermə və vəsairə bu kimi şeylər sünnədə gəlməyib. Bu kimi şeylər sünnədə gəlməyib.